Tezəllik cihazına çıxmış Galaxy S24 seriyasının üstünlükləri nədən ibarətdir? Sələf modelləri ilə fərqi nədir? Galaxy AI nə deməkdir? Bu kimi suallara cavab tapmaq istəyirsinizsə, bu icmal sizin üçündür. Adım Miridir və siz Samsung'un təqdimatında video icmalı izləyirsiniz. Dostlar, gəlin yeniliklərdən danışaq. Galaxy AI deyilən süni intellekt nədir və funksiyaları nədən ibarətdir? Bu məlumatı hal-hazırda nəzərdən keçirəcək. S24 seriyası süni intellekti ovucumuzun içinə gətirir. Bəs o, gündəlik həyatımız necə dəyişəcək? Gəlin, Samsung'un təqdim etdiyi funksiyaları bir-bir tanıyaq. İlk funksiya Circle to Search. Circle to Search ilə axtardığınızı asanlıqla tapın. Bunun üçün ev düyməsini basıb saxlayın, axtardığınız obyekti dairəyə alın və axtar komandasını verin. Smartphone sizə Google üzərindən müxtəlif axtarış nəticələrini təqdim edəcək. Növbəti funksiya canlı tərcümədir. Bu funksiya telefonun zəng funksiyası ilə inteqrasiya olunmuşdur. Beləliklə, sizə zəng gəldikdə canlı tərcümə düyməsinə basaraq anında eşitdiyinizi və ha belə deyəcəyinizi həm şifahi, həm yazılı şəkildə tərcümə edə biləcəksiniz. Dil seçimi hərlik ingilis, ispan, fransız, alman, koreya, çin, hind kimi qlobal dillərlə məhduddur. Lakin, yaxın gələcəkdə bu siyahının ən azı türk, rus və ərəb dilləri ilə artacağı gözlənir. Chat Assist və yaxud chat köməkçisi süni intellektin yerinə yetirdiyi növbəti funksiyadır. Onun ilə siz artıq üçüncü tərəf tərcümə tətbiqlərinə ehtiyac duymayacaqsınız. Mətnləri ilə yerindəcə tərcümə edə biləcəksiniz. Bu, həm sizə daxil olan, həm özünüzün tərtib edəcəyiniz mətnlərə aiddir. Bundan əlavə, chat köməkçisi ilə artıq yazdığınız ismarıcın və yaxud istənilən mətn parçasının üslubunu dəyişə bilərsiniz. Peşəkar, sadə, gündəlik istifadə etdiyimiz və hətta sosial mediada paylaşım üçün uyğunlaşdırılmış üslub ola bilər. Note Assist və yaxud qeyd köməkçisi ilə siz qeydlərinizi səliqəyə salan, strukturlaşdıran, ha belə qısa icmal formasına getirə bilərsiniz. Bu, həmçinin əsbən elektron qələmi ilə yazılan qeydlərə aiddir. Bundan əlavə, siz səs qeydlərinizi yazıya da çevirə bilərsiniz. Növbəti AI aləti Browse Assist və yaxud axtarış köməkçisidir. Onun vasitəsilə siz internet səhifəsini yerindəcə tərcümə edə bilərsiniz. Süni intellekt isə sizə ən mühüm məqamları vurğulayaraq diqqətinizi reklam və digər lazımsız məlumatlardan bəyəndirəcək. Gördüyünüz kimi, Galaxy AI həqiqətən həyatımızı asanlaşdırır. Burada bir neçə mühüm məqamı qeyd etmək istəyirəm. Galaxy AI Samsung account ilə birgə çalışır, ona görə də accounta giriş mütləqdir. Bundan əlavə, hal-hazırda dillərin sayı məhduddur, lakin yaxın gələcəkdə istifadə oluna biləcək dillərin sayının artması gözlənilir. Dostlar, danışaq kameralardan. Galaxy S seriyası hər zaman üstün kamera performansı ilə seçilib. Bu ildə istisna deyil. Ümumiyyətlə, S seriyası son illər ərzində öz zoom və yaxud dilimizə deyək, yaxınlaşdırma qabiliyyəti ilə aləmə car çəkib. Dərin öyrənmə alqoritmlərin və istənilən məsafədə işə salınan multikadr emalı texnologiyasının tətbiqi nəticəsində Galaxy S24 seriyasında bu özəllik daha da irəliləyib. Galaxy S24 və S24 Plus modelləri 30 qat rəqəmsal və 3 qat optik, S24 Ultra modeli isə 100 qat rəqəmsal və 10 qat optik yaxınlaşdırmanı dəstəkləyir. Galaxy S24 Ultra modeli həmçinin gecə zəif işıqlandırma şəraitində 5 qat yaxınlaşdırmanı, süni intellekt tərəfindən işə salınan gecə çözümü və stereo dərinlik xəritəsinin vasitəsilə mükəmməl gecə portretlərin çəkilişini dəstəkləyir. Galaxy AI süni intellekti kamera bölümünə də gəlib çatıb. Beləliklə, Photo Assist və ya foto köməkçi ilə siz çəkdiyiniz şəkil və videolardan istənilən dəyişiklikləri edə biləcəksiniz. Nümunə olaraq, çəkdiyiniz şəkillərdə obyektlərin yerini dəyişə, miqyasını böyüdə və yaxud kiçildə biləcəksiniz. Bir göz qırpımında portret effektləri, kölgələrin yığışdırılması, arxa fon effektləri, videolarda yavaş hərəkət, yəni slow motion kimi müxtəlif redaktor tövsiyələrini ala bilərsiniz. Single take, tək kadr funksiyası ilə kamera düyməsindən bir dəfə basaraq ən yaxşı alınan foto, video, kollaj, bumerang klip, filter tətbiqi kimi onlarca təklif alacaqsınız. Bundan əlavə, Galaxy S24 seriyasının dəstəklədiyi HDR icazəli şəkillər, gecə çəkilişi, sabit kadr kimi üstünlüklər TikTok, Facebook, Instagram və Snapchat kimi tətbiqlərdə dəstəklənəcək. Beləliklə, yaradıcılığınız kölgədə qalmayacaq. Dostlar, oyun sevənləri də unutmadıq. Galaxy S24 seriyası bir çox yeniliyi ilə sizi sevindirəcək. Öncəliklə, istifadə olunan prosesorlarda buxar kamerası sələf modellərlə müqayisədə 1,9 dəfəyə dək genişlənib. Bu,
qızma hallarının qarşısını alacaq. Şua izləmə texnologiyası isə oyun təcrübəsini daha realistik edəcək. Bundan əlavə, smartfonların ekranı daha nazik haşiyələr nəticəsində daha böyük və immersivdir. Günəş altında istifadə etdikdə isə S23 seriyasından müqayisədə 48%-dək daha parlaqdır. Adaptiv yenilənmə tezliyi, adaptiv rəng tonu, bol yaddaş, daha tutumlu bateriyalar və enerji istehlakı baxımından daha səmərəli prosesorlar öz sözünü deyir. Dostlar, Galaxy S24 və Galaxy AI süni intellekti barədə ətraflı bu qədər. Bu və digər icmallar üçün kanalımıza abunə olmağı və onu izləməyi unutmayın. Gələn görüşlərə dək.